Xəbər verdiyimiz kimi bir neçə gün öncə Kəlbəcərin Alagöllər ərazisində çovğun səbəbindən itkin düşən həbçimizin bu gün nəşi tapılıb. Baş leytenant Fuad Bağırovun cansız bədəni ərazidən götürülərək Gəncədəki morqa aparılıb. Daha sonra Şirvan şəhərinə göndəriləcək və sabah orada torpağa tapşırılacaq. Qeyd edək ki, əslən Şirvandan olan həbçimiz ailəsi ilə birgə Gəncədə yaşayırmış, onun 3 aylıq bir qızı yadigar qalıb. Allah rəhmət edəsin.